Böyük şirk edən əməllər hansıdır? Böyük şirk. Kiçik şirk edən əməllər hansıdır? Böyük şirk çoxdur. Böyük şirk çoxdur. Şirkin tərifini bilsən, şirkin tərifini bilsən, o təriflə özün ayırd edəcəksən. Ayırd edəcəksən. Kim deyər, nədir şirkin tərifi? Hə? Allaha məxsus olan başqasına yönəltmək. Allaha məxsus olanı başqasına yönəltmək. Kamil deyil, dəqiq deyilsə yox. Dəqiq deyil. O da şefi. Bax, mən deyim sizə, necə ağzımdan çıxır söz, elə də əzbərləyin. Şirkin tərifini. Allahdan başqasını. Allaha xas olan şeylərdə Allahla bərabər tutmaq şirk əkbardır. Üç cümlədir, qardaşım. Yadda saxlayın bunu, qardaşım. Yaxşı, kim yadda saxlaya bilsə, halal olsun. Yenə deyirəm. Allahdan başqasını, Allaha xas olan şeylərdə Allahla bərabər tutmaq üç cümlədir. Şirk əkbardır. Böyük şirkdir. İndi bax əməllərə özün. Allahdan başqası. Gəl bunu, gəl bu sözü, bu tərifi təhlil edək. Allahdan başqasını. Sual. Sən denə, qardaşım, sən. Sən denə. Allahdan başqası deyəndə peyğəmbərlər bura aiddir yoxsa yox? Hamısı. Sən ölsən yox axı. Peyğəmbərlər bura aiddir yoxsa yox? Bura cəm şəkildə. Yaxşı, səndən soruşuram. Allahdan başqasını deyəndə peyğəmbərlər bura aiddir yoxsa yox? Yəni şirkə aiddir. Allahdan başqası deyiləndə peyğəmbərlər başqasına daxil olur yoxsa yox? Başa düşmür, dəyərli başa düşmür. Sən sualı düz verir, sonra başa düşmür. O cavab verə bilir, özün neçə İslamda olur. Sualı düz vermirəm. Bilsən nədir? Demək istəyir ki, qardaşımız, Rəşad qardaşımız. Deyir, Allahdan başqası deyiləndə haram olması barədə mələklər də, peyğəmbərlər də bu da daxil yoxsa yox? Yox, ona yox. Yox, başa düşmür, sualı sən başa düşmür. Yaxşı, mən bax... Sualı düz verir. Gəl, ört qapını. Bir vəxu olmuyor, təhsan olur. Bax, qardaşım, bax. Allah-u Akbar. Allah-u Akbar. Bax. Yox, olsun. Biz öyrənirik, hamımız öyrənirik. Mən nə deyirəm ki, qardaşım? Mən öyrədirəm. Yəni, Allahdan başqası deyəndə, yəni, peyğəmbərlər olsun və yaxud da başqa bir şeylər olsun, Allaha bərabər tutmalı. Yox, mən o tərəfin danışmıram. Birinci cümləni, birinci cümləni danışıram. O cür başa düşdüm mən. Bax, mən nə demək istəyirəm? Yəni, təhlil eləmək istəyirdim ki, o cümləni biraz açım, tərifi daha aydın olsun. Allahdan başqasını Allaha xas olan şeylərdə Allahla bərabər tutmaq. Üç cümlədir, söz kimi, belə deyək. Allahdan başqasını. Allahdan başqasını deyəndə peyğəmbərlər daxildimi bura? Sualım, qəstim odur ki, peyğəmbər Allahdır yoxsa yox? Deməli, Allahdan başqasıdır da, hə? Daxildir də bura. Mən deyirəm, sənə bir daxildir. Mən heç kimlə qardaşdan soruşdum bir dənə. Yəni, mən nə demək istəyirəm? Allahdan başqasını peyğəmbərlər Allahdan başqasıdır. Hə? Deməli, peyğəmbəri də, peyğəmbərləri də, yaxşı, Allahdan başqasını deyəndə mələklər bura daxildir yoxsa yox? Daxildir. Yəni, mələklər də Allahdan başqasıdır. Yəni, daxildir o deməkdir, yəni, çağırmaq olmazdı onlar, ibadət olmaz. İndi deyəcəm onları, yəni, o tərəfin. Hələ bizə lazımdır, hətta bizə lazımdır, başqasıdır yoxsa yox? Bizə lazımdır nə? Başqasıdır yoxsa yox? Başqasıdır, yəni. Deməli, Allahdan başqa nə varsa, hamısı... Bu sözə daxil, Allahdan başqasını, Allaha xas olan şeylərdir. Mələklərdir, peyğəmbərlərdir, kim olur olsun, bütün hamısı. Allaha xas olan şeylərdir. Elə şeylər var ki, o Allaha xasdır. O Allaha xasdır. Onu Allahdan başqa heç kim edə bilməz. Heç kim edə bilməz. Məsələn,
Rububiyet kime xasdır? Allah'ın Rəbb olması, kainatı idarə etmək, öldürmək, diriltmək, yağış yağdırmaq, övlad vermək, məsələn. Bunlara hamısı Allah xasdır. Allah xasdır da bu. Allahdan başqa kim ölünü dirildə bilər? Heç kim. Kim öldürə bilər? Heç kim. Allah, Allah'a aiddir bu. Yaxud kim ruzi, övlad verə bilər? Kim yarada bilər? Ancaq Allah, bu xasdır Allaha. Məsələn, ad və sifətlərində Allahın görmək sifəti var. Eşitmək sifəti var. Bilmək sifəti var. Allahın eşitmək, görmək sifəti, məsələn, bilmək sifəti çoxdur sifətləri. Xasdır o sifət Allaha. Başqasında ola bilməz. Yalnız xasdır Allaha. Özünə layiq, gözəl şəkildə vəsiflənib Allah subhanahu və ta'ala. Deməli, Allaha Allaha xas olan şeylər var. Hər yerdə, hər səsi, hər yerdə, dünyanın hər yerində, hər səsi nə qədər pıçıltı ilə olsa belə, eşitmək kimə xasdır? Allaha xasdır, düzdür. Eyni ilə görmək, eyni ilə bütün bu dünyada, bütün yaradılmışların içində hər şeydən xəbərdar olmaq kimə xasdır? Allaha xasdır. Deməli, ikinci cümlə, Allahdan başqasını, bu o bir, bildik, Allaha xas olan şeylərdə, bax, bu şeylərdə Allahla bərabər tutmaq, yəni bu şeylərdə Allahdan başqasını, məsələn, peyğəmbərləri bərabər tutsan xas olan şeylərdə, deməli, sən peyğəmbərləri Allaha şərik qoşdun. Aydın axı? Şirkin tərifi üzə çıxdı yoxsa yox? Allahdan başqasını nə imamlar? Məsələn, 12 imam. Aydındır. Dünyanı idarə etmək kimə aiddir? Allaha. 12 imam da Allahdan başqasıdır. Hə? Dünyanı idarə etməkdə Allahdan başqasını, 12 imamı Allaha bərabər tutmaq, bərabər tutmaq, yəni demək ki, bunlar da idarə edir. Birdir Allahla. Sən burada 12 imamı Allaha şərik qoşdun yoxsa yox? Hə, qoşdun. Çünki şirkin tərifi keçərli oldu yoxsa yox? Oturdu yoxsa yox? Oturdu. İndi qardaşım, o qardaş sual verir. Mən nəyə görə bunu danışdım? Bucu qardaş deyir, şirk necə bilək, hansı əməl? Sən tərifi bil, tərifi biləndən sonra aid et, tərifə vur, belə deyək, tərifi işə sal, özün görəcəksən ki, şirk hansıdır? İndi fikir ver. İbadətə, ibadət olunmağa, ibadət olunmağa haqqı, belə deyim, ibadət olunmaq kimə xasdır? Allaha. Allaha. Yəni, Allah ibadətin, ibadət olunmağın əhlidir. Haqqı çatır. O haqq edib. İbadət ona edilsin. Xas ona edilməlidir. Xas Allaha aiddir. İbadət kimə edilir? Yerlər və göylər əlində olana. Hər bir şey idarə edənə. Haqqı çatır Allahın. İbadət ona edilsin. Aydın daxil. Deməli, xas Allaha. Allahdan başqasını bu şeydə, Allahdan başqasına bu şeyi, bu şeydə şərik qoşmaq nə demək? Məsələn, Allahdan başqası peyğəmbərə, imamlara ibadət etmək, Allahla bərabər tutmaq, şirkin tərifinə girir yoxsa yox? Girir. Aydın, çünki xas idi, peyğəmbərlər, imamlar başqasıdır, aid etdin, dedin ki, bunlar da ibadətə hardasa layiqdir. Hardasa gedim qurban kəsim ona. Gedim, çağırım onu. Bunlar hamısı ibadətdir axı. Qurban kəsmək, çağırmaq, nəzir demək, tavaf etmək. Bunlar ibadətdir. Başqasına yönəltsən bu ibadəti, bəs xas idi ibadət Allaha. Ola, artıq nə olur? Şirk. Dua ibadətdir. İbadətdirsə Allah edilməlidir, çağırılmalıdır. Allah subhanahu və teala deyir, məni çağırın. İbadətdirsə. Allahdan başqasına bu ibadəti, ibadət də xasdır Allaha, başqasına yönəltmək şirk olur yoxsa yox? Olur şirk. Yəni, böyük şirk, bax bu cür olaraq, şirk budur.
Aydın oldu axı. Kiçik şirkdə, şəriətdə, nususda şirk olaraq ləfzinlə gəlib, lakin nusus dəlalət edir ki, bu şirk böyüyə çatdırmır. Onlar artıq kiçik şirk sayılır. Aydın oldu axı. Başqa sual verim axı.